Lenkarana salamlar. Hoş geldiniz. Lenkarana. Lenkarana salamlar. Kalışan privet mi hoş geldiniz? Kalışan privet. Sağ ol. Lenkaran uşaqları, kalış bağları 2020. Qarabağ Azərbaycandır. Ekskluziv olaraq. Sizlərə hədiyyəmiz. Çor olaydım. Lal olaydım, koronavirüs olaydım. Qarabağı verməyəydim, Şuşada yiyib içməyəydim. Tərsə yallı getməyəydim, kaş asfalt çəkdirəydim. Kaş, kokeşin bro, kaş. Decide itin Qarabağ, kaş. Görməmiş? Olaydım, kaş. Evləri yandırmayaydım, ağacları kəsməyəydim. Qarabağa ziyan verməyəydim, 50 milyard ziyana düşməyəydim. Kaş, unitazları götürüb qaçaydım, başdaşlarını götürüb qaçaydım, avtofaları götürüb qaçaydım. Bəsleşlər, əsirləşlər cəhənnəm olsun. Kaş, uzun qulaq düşük olaydım, iti qovan və donuz olaydım, cəhənnəm olaydım, körbəcör olaydım. Bircə qram belə torpaq verməyəydim. Putin də satdı bizi, pualar dağıtdı evimizi. İnşallah Yerevan'da gözləyirik sizi. Gəlin buralar, sizlərin torpağıdır. Azərbaycan xalqı, çağır. 2020, qarşınızdayıq, talış balaları. Yeah.